Çağrı Efir'de de tamaşaçılar, telefonlarımız da açıldı. Buyurun zeng vurun. O ki kaldı bizim telefonlarımıza 492-16-20 ve 510-32-79'du. Ve 69-74 SMS ummanımız açıldı. Bayağıdan elə bir neçə sualı artıq cavablandırmışıq. Ama çalışın ki, suallar SMS'leri yazanda grafikiye fikir verəsiniz ki, belə ki, bəzən bir səhifənin içindən güclə bir cümləni tapıb düzəlmək olur. Grafikaya çox fikir vermək lazımdır. Alo? Alo? Bəli, eşidirəm. Bəli, həkim. Buyuruz, mən eşidirəm. Mən yoldaşımam, bir il yarım olar. Necə? İl yarım olar ki, bu kriplədi. Kriplərindən sonra öşürdü. Aha. Öşürəndən sonra bunun səsi tutuldu. Aha. Hə, indi bax, boğazı qıcıqlanır, səsi də tutulmur. Tutulur, səsi də tutulur. Səsi açılmır yəni. Hə. Bu nətər olar, bundan bir müalicə eləyəsiniz. Yaxşı. Yox, biz buradan müalicə eləməyəcəyik, amma indi hər halda nəsə müalicə vasitələrindən danışacaq. Təşəkkür edirəm, sağ olun. İkinci zəngi qəbul eləyək, alo. Aldı. Bəli. Salam, Fikrət müəllim. Əleyküm əssalam. Həkimləri də salamlayıram. Təşəkkür edirəm. Əvvəlcədən hamıya, bütün rəhbərlikdən hamıya təşəkkür edirəm bu verilişə görə. Fikrət müəllim, mənim Rauf doktor adı sualım. Buyurun. Mənim qulaqlarımda ikisində də. Elə bilirsən, zəng çalır. Bir dəqiqə dayanmır, eləcə çalır. Burada artıq həkimlərin hamısının sizə cavabı olacaq. Çünki zəng çalmaq bir qədər fərqli məsələlərdir. Aydın oldu, təşəkkür edirəm, çox sağ olun. Həh, doktor, Rauf doktor, birinci sualdakı demək qrip olub, sonra boğazı qıcıqlanmalar, səsi tutulub, hal-hazırda da səs tutulub, yəni səs açılmır. Artıq bir ildən yuxarıdır. Buyurun. Verilişimizin əvvəlində vuruladığım kimi, qulaq-burun-boğaz orqanları bir-birinə əlaqəlidir. Birində xəstəlik başlayır, ondan sonra digərlərinə sirayət eləyə bilir və şikayətləri ilə digər orqanlarda özünü göstərə bilir. Xanımın dediyi şikayətlərə əsasən, müayinəsiz, yəni həkim bir şübhələnir hansısa xəstəlikdən sonra müayinə eləyir. Biz şübhələnirik kəskin laringofaringitdən. Daha doğrusu, əgər ilkin dövrdə kəskindən artıq 3 ay, 5 ay, 6 aydırsa xronikləşir. Bu zaman müayinə etmək lazımdır. Müayinə, endoskopik müayinə, yəni kamera ilə müayinədə daha dəqiq görmək olar ki, səs tellərinə baxmaq lazımdır. Səs tellərinin hərəkətliyinə, büküşlərin şişkin olub-olunmasına, yəni ödem, hiperemiya, bunlar hamısı nəzərə alınıb. Ondan sonra yəni farinksə udlağa baxılmalıdır və müalicə taktikası seçilməlidir. Əgər səs tellərində dəyişikliklər varsa, yəni həmin o ödem əleyhinə şişkinlik görürsə şişkinliyə qarşı bir müalicə yazılır və əgər faringit aşkar olunursa, yəni, az öncə qeyd elədiyimiz o herbafloran dərmanlarından, yəni tiasepti misal göstərmək olar ki, tiaseptlə antibakterial bir dərman preparatı seçib, ondan bir paralel olaraq da tiaseptlə qarqara çox gözəl effekt verir. Çox sağ olun, təşəkkür edirəm. Amma təbii ki, yəni, müayinə edib ondan sonra bir dəqiq qərara gəlib müalicə yazmaq daha məqsəd uyğun olardır. Təşəkkür edirəm. Ulduz xanım, istəyərdim ki, siz də cavablandırasınız. Buyuruz. Yəni, indiki qriplər demək olar ki, hamısı qriplərdən sonra bu hal çox adamlarda, yəni ağırlaşmalar şəklində qalır. Bu da ondan əlaqədərdir ki, qripi yəqin ki, ayaqüstü keçirirlər, ya biraz etinasız yanaşırlar. Yəni, bitki müalicəsilə bunlara qalib gəlmək olar. Belə bitkilərimiz çoxdur. Yəni, həm göbələklərə qarşı, stafilokoklara, streptokoklara, adenoviruslara, yəni bu xəstəliyi yaradan əsas baba mikroblardır, onlara qarşı yaxşı bitkilərimiz var. Evkalipti, kalenduladır, çox qəşəng bitkilərdir. Onlardan istifadə etmək olar. Yəni, bizim yaşlı apsekdə mənim öz tərkibim üzrə faringit adlı, yəni həmin yığımın adını faringit qoymuşuq, çox qəşəng kömək edir. Yəni, mənim həmin bitkilər və əlavə bitkilər də var. Saydığım o göbələkləri, adenoviruslara qarşı çox yaxşı kömək edir. Həmin demək yığımdan 10 gün müddətində həm dəmləyib, ilıq halda yeməkdən sonra daxilə qəbul etmək lazımdır, içmək lazımdır. Eyni zamanda ondan qarqara etmək lazımdır. Qarqara edəndə də bir stəkan tutaq həmin bitkini qaynadığında qarqara etmək üçün alınan məhlula bir çay qaşığı əlavə olaraq propolis əlavə edib elə qarqara etmək lazımdır. Yəni 10 gün müddətində sağalmaq olur. Təşəkkür edirəm. Elnur doktor.
qeyd olundu. Mən əlavə deyərdim ki, bu xəstəliklərin nasıl ola bilər hemofilus influenza olsun, ola bilər pseudomonas aeruginosa olsun. Yəni bakteriyalardan asılıdır, təki virus infeksiyası ola bilər. Bu zaman immun sistemi normada saxlamaq lazımdır. İmmunotiya çayından istifadə etmək məsləhətdir. Bir də xanımın o digər xanımın verdiyi sual var idi ki, qulağımda zəng çalır. O qulaq çınlanması, yəni tinnitus deyilir. Belə deyə, burun boğaz qulaq həkiminə müraciət eləməlidir ki, etioloji səbəbi aydın olunsun. İkinci də daha çox şübhələnmək olar, biraz yaş faktoru nəzərə alsaq, histamin həssas reseptorların artılığı nəzərə alsaq, bunda Meynier xəstəliyi də ola bilər. O adətən belə deyə də daxili qulağın hidropsi zamanında baş verə bilir. 4 əlamət var. Əgər bunlar 4-ü də təsdiqlənirsə, 4-dən 2-si də təsdiqlənirsə, Meynier diaqnozu qoyula bilər. Əgər Meynierdirsə, onda qulağında zəng çalma, tinnitus prosesi baş verirsə, serebratiya çayı məsləhət görülür. O da nəyə görə ki? Çünki həmin vaxt qan dövranı yaxşılaşdıracaq, yəni bitkilərdən ibarət serebratiya çayı həmin vaxt müsbət effekt verəcək. İndi Rauf doktor yəqin ki, bu vaxtı daha geniş məlumat verir. Geniş vaxtımız azdır, onu nəzərə qısa iki cümlə ilə, yəni biraz konkret demək istəyirəm ki, qulaq müayinə olunmalıdır. Yəni qulağın əgər şübhə yoxdursa, xarici qulaqda, qulaq pərdəsində, orta qulaqda bir problem yoxdursa, eşitmən dərəcəsini yoxlamaq üçün audiometriya testinə xəstə göndərilməlidir. Çox güman ki, bəzən orada səslə bərabər eşitmə zəifliyi də özünü göstərir. Audiometriya testində biz nəyə əldə edirik? Eşitmənin doğrudan da sinir mənşəli zədələnməsidirsə və o zədələnmənin neçənci dərəcədə olması, ondan sonra müalicə taktikası seçilir. Təşəkkür edirəm, çox sağ olun. Bizim SMS-lərimiz çoxdur və SMS-lərimiz bir qədər fərqlidir. Biz artıq demək olar ki, burun, boğaz, qulaq xəstəliklərinə kifayət qədər verilişimizin kontekstində uyğun olaraq kifayət qədər vaxt ayıra bildik. Amma bizim çox az vaxtımız qalıb, amma SMS-lərimizdən çox vacib. Məsələn, bir adam 5 SMS göndərib, yəni bir adam 5-ini göndərib və 5 SMS-in hamısında bir sualdır. Çox istəyirəm ki, bizim Elnur doktor cavablandırdığımız suallardan biridir, amma istəyərim təkrar bir də buna cavablandırasınız. Yazır ki, salam, mənim əvvəllər allergiya olub, sonra o allergiya tədricən zəiflədi, amma ondan bir müddət sonra bağırsaqlarda xron xəstəliyi aşkar olundu. Bu xəstəlikdə də xroniki sayırlar. Həkimlər bu xəstəliyin allergiya olacağı ola bilər və yaxud da ki, heç bir həkim bu xəstəliyin nədən yarandığını deyə bilmir. İlk dəfədir ki, siz dediniz ki, allergiya buna səbəb ola bilir. Bizim verilişimizdə bir həkim dedi ki, belə bir şey deyib yəqin ki. Amma yazır ki, istəyərdim ki, bu kron xəstəliyinə bir aydınlıq gətirərsiniz. Mən istəyərdim ki, bir kiçik, çox... Fikir etməliyim, krondur. Bəli, kron xəstəliyidir, qeyri-spesifik xoral kolit xəstəliyidir. Mən deyərdim ki, bu mövzuları günlərlə danışmaq olar. Bəli, bəli, bəli. Yəni, qısa bir şeylə ifadə eləməyəcəm, amma bir şey deyilib ki, yəni bu kron xəstəliyi zamanı niyə immunsupressor preparatlar qəbul olunur? Çünki immunoloji, infeksiyon xəstəliklər qrupuna daxil olan bir xəstəlikdir, kron xəstəliyi və xronikidir. Həkimlər deyə bilmir ona görə ki, onun bir neçə dənə yaranmaq səbəbləri çoxdur, müxtəlifdir. Və kron xəstəliyindən bu dəqiqə tək Azərbaycan deyil, bütün dünya mübarizə aparır. Hamısı xəstəliyi, belə deyə də, kəskinləşməsindən qorusun, müəyyən ağırlaşmaların qarşısını alsın. Yəni, müalicə bu istiqamətdə gedir. O ki, qaldı allergiya isə, allergiya təbii ki, həmişə allergiyası olan bir insanın, belə deyək ki, immun cavabları daha çox ola bilir. İmmun cavabları çox olan xəstənin də immun infeksiyon xəstəlikləri meyilliyi arta bilər. Yəni, mən demirəm ki, allergiya kron xəstəliyinə gətirib çıxarda bilir, amma nisbətən biraz immunoloji analizlərinə baxsaq, uyğunluq tapmaq olar. Təşəkkür edirəm. Bir də SMS-lərimizin biri də, salam, mənim oğlum 5 aylıqdır, sinəsi tez-tez xışıldayır, dərmanlar təsir edir, xahiş edirəm. Və müalicədən sonra bir də təkrar olunur. Hətta əmgəyi də bitişməyib, xahiş edirəm, bir məsləhət verəsiniz. Belə bir şey. Yəni, 5 aylıq uşağa... Əmgəyi bitişməyib deyəndə ki, onu saha pediatr nəzarət edir və mütləq deyil ki, elə bir qanunda yoxdur axı, uşağın əmgəyi 4 ayında bitişsin, ondan sonra gəl kəllə daxili təzyiqindən müalicə elətdir. Bu, saha pediatrın işidir. O ki, qaldı xışıltıların aradan götürülməsi üçün isə məsləhət görərəm. Çox bitkilər də biz bir yaşdan aşağı təyin eləmirik, çünki 12 bitkili epiteli tam hələ formalaşmadığına görə bunu qeyd edirəm. Bu zaman TSF çayını daxil etsin. Yəni, dəmlədikdən sonra daxil etsin, gündə 3 dəfə uşaq dozasını istifadə edə bilər. Təşəkkür edirəm. Ulduz xanım, demək, daha bir SMS-imiz var. Yazır ki, yalvarıram, xahiş edirəm, cavablandırın. Əslində qalanda yalvarmaq lazım deyil, imkan daxilində. Mən çalışıram, bütün sualları həkimlərə ümumlayayım və cavablandıraq. Məndə ləmblə aşkar olundu, 2 ildir müalicə alıram.
gedir, yine olur. İkisine bir yerde müalicə deyin. Yani istəyirəm ki bu müalicə barədə bir şey. İkildi, əgər o həkimlərlə mübarizə aparılamla aşkar olunmursa, efirdə biz 5 dəqiqə onu necə yani müalicə edə bilərik? Qoy yaxınlaşsın yaşıl aptekdə. Yani onda onun bütün yani təkcə ləmlə aid müalicə lazım deyil. Onun bağırsaqları yoxlanmalıdır. Yani həzm sistemi. Yani həzm sistemi ilə bərabər bitki müalicəsi götürməlidir. Yani, həm ləmlə qarşı, həm həzm sisteminə qarşı. Həzm sistemində də aşkar olmalı. Yəqin disbakterioz var. Başqa nə xəstəliklər var. Birlikdə müalicə alsa yaxşı nəticə olar. Yani bir aya tamamilə azad ola bilər ləmlə. Təşəkkür edirəm. Doktor Rauf doktor, sizə də sualım. Salam, başımı yuduqdan bir gün sonra zəif eşitməyə başladım. Qulağım elə bil hava vardı. Qulağımı təmizləmək istədikdə biraz da zəiflədi. Və hal-hazırda bunun səbəbini soruşur. Səbəbi artıq məlumdur, amma yəni bunun belə deyək, yəni şübhələnmək olar ki, burada qulağında ən azı sadə bir şübhə əmələ gəlir. Qulaq kiri ola bilər. Qulaq kiri su ilə qarışandan sonra biraz da beləcə pal çıxılanar. Qulaq çöpü ilə xəstələr adətən, yəni insanlar daha doğrusu, təmizləmək istəyəndə onu biraz da qulaq pərdəsinə doğru itələyirlər. Ondan sonra qulaqda tutulmalar olur, növbəti və çiməndə qulaqda səs batmaları olur, yəni qulaq batmaları. Müraciət eləməlidir, müayinə eləməliyik, onun ağırlaşması özünü xarici qulaq keçirən iltihabı kimi göstərə bilər. Həkim müayinəsindən sonra müalicə yazılmalıdır və yaxud təmizlənməlidir qulaq kiri. Təşəkkür edirəm. Çox sağ olun. Ulduz xanım yazır ki, sizə Ulduz xanıma müraciət edir. Yazır ki, mən maşında uzaq yol gedəndə qara ciyərim və ötküsəm ağrıyır. Ona görə də çox otura bilmirəm. Xahiş edirəm, məsləhət verəsiz. Kürdəmirdən bunu yazırlar. Gülnara xanım yazır. Buyurun. Birinci növbədə mütləq müraciət etməlidir həkimə. Əgər oturanda o ağrıyırsa, sözsüz böyümə də var. Yəni iltihab güclüdür ki, bir müayinə olunmalıdır. Bəli, müayinə olunmalıdır. Dəqiq aşkarlanmalı nə xəstəlikdir. Aşyalandan sonra yani müalicəsi asandır, bitkilərlə müalicə edər. Təşəkkür edirəm. Elnur doktor, belə bir SMS də var. Salam Fikrət müəllim, ayağımda duz və maye yığılıb. Xahiş edirəm bu haqda məlumat. Şübhəsiz ki, biz ümumiyyətlə hamı məlumat istəyir. Məlumatın əvəzinə heç olmasa bir dəfə, bircə saat vaxtınızı ayırıb həkimə getsəz nə yaxşı olar? Yəni bunu etsəz yaxşı olar. Amma bizdən məlumat istəyirsiniz. Biz də saatlarımızı sərf eləyirik ki, danışaq ki, bu nədən ola bilər, o birisindən ola bilər, bu birisindən ola bilər. Buyurun doktor. Yəni, qısa, yəni duz və maya yığılıb, yəni nə səbəbdən yığılmasın, necə izah edə bilərəm? Poliklinikaya müraciət edib, heç olmasa bir rentgen ucu müayinə olunsun. Bir nəfər isə tez-tez mənə SMS göndərir və SMS də çox maraqlıdır. Deyir ki, salam, mənim 48 yaşım var, yemək yiyəndən sonra şirini istəyirəm. Mən də buna məsləhət görərdim ki, yemək yiyəndən sonra bir qədər şirinini yiyin. Yəni, istəyirsinizsə, bu insanın orqanizmi elədir ki, o istədiyi şeydən bir qədər dadmalıdır. Hətta Allah təbarikdala Quranda bilirsiniz ki, müəyyən bir şeylərin qadağası var. Məsələn, deyir, qan, donuz, fal oxları ilə vurulmuş heyvanlar sizə qadağan edildi. Lakin nəfsiniz çəkirsə və ehtiyac olduqda bunlardan az miqdar. Yəni, çox artıq nəfsiz diyana bilmirsə, bundan istifadə edin. Hə də Allah bəzi qadağaların içində belə istisnalar qoyursa, siz də indi şirini istəyirsiniz. Bu şirini haram deyil, filan deyil. Yəni, bir qədər. Olur bəzən belə şeylər. Bəziləri də deyir ki, yemək yiyəndən sonra elə bir halsızlaşıram, başıma qan çatmır. Doğrudan da bu təbiidir. Nəyə görə? Belə insanlarda ya qan azlığı olur, anemiyalar olur və yaxud qan təzyiqi aşağı olur, hipotoniyalar olur. Yəni, bu insanlarda yemək yiyən kimi, yəni bütün qan sərf olunur, yəni mədənin işləməsi üçün, həzmə getmək üçün sərf olunur həmin hissəyə, bir müddət başa qan çatmır. Ona görə qansızlaşma baş verir başda, həmin adam da ona görə ya təzyiq aşağı düşür, o sadəcə şirin şey istəyir, bu təbiidir, yəni qəbul etsin. Yəni ki, müəyyən bir qan dövranı pozğunluğu ola bilir və yaxud da ki, sadəcə olaraq belə bir şeylər var, genetik olaraq, məsələn, mən ailə tanıyıram ki, onlar şirini yeməsə, pirojna yeməsə, gündə hər yeməyin üstündən pirojna yeməsə diyana bilmirdilər. Təəssüflər olsun ki, əziz tamaşaçılarımız, vaxtımız burada bizim sona çatır. Biz sizinlə gələn həftənin 3-cü gününə qədər sağollaşırıq. Sağ olun, özünüzü qoruyun və əsas odur ki, çarəsiz qalmayın.